Hər 7 saniyədə bir ana ya körpə həyatını itirir. Bu ilki Ümumdünya Sağlamlıq Gününün mövzusu ana və yeni doğulanların sağlamlığının vacibliyini vurğulayır və sağlam başlanğıc ümidli gələcək şüarı ilə qeyd edilir. Hər il 100 minlərlə qadın hamiləlik və ya doğuş zamanı yaranan fəsadlar səbəbindən həyatını itirir. Bu, hər 2 dəqiqədən bir vaxtında və doğru müdaxilə olarsa, qarşısı alına bilən bir ölüm deməkdir. Ölü doğulan və ya həyatının ilk ayında ölən körpələrin sayını əlavə etsək, hər 7 saniyədə bir qarşısı alına bilən ölüm deməkdir. Bu sözləri Ümumdünya Səhiyyə Təşkilatının Cinsi və Reproduktiv Sağlamlıq və Tədqiqatlar Departamentinin direktoru Dr. Pascale Allotey deyib. Doktor bildirib ki, Lancet Global Health-da dərc olunan yeni araşdırmaya əsasən ağır qanaxma və preeklamsiya kimi hipertensiv pozuntuların ana ölümünün əsas səbəbi olduğu təsdiqlənib. Bu ölümlərin qarşısı alına bilər. Lakin təəssüf ki, hamiləlik və doğuş zamanı həyat qurtaran müalicələr bir çox qadın üçün əlçatan deyil. Ümumdünya Səhiyyə Təşkilatının tədqiqatı həmçinin göstərir ki, sadəcə savadlı həkimlər deyil, təlim keçmiş peşəkar tibb bacıları doğru və zamanında müdaxilə ilə minlərlə həm ana, həm də körpə ölümünün qarşısını ala bilər. Bundan əlavə, səyyar klinikalar fövqəladə hallarda hərtərəfli cinsi və reproduktiv sağlamlıq xidmətlərinə çıxışın təmin edilməsi də itki saylarının azalmasına səbəb ola bilər deyə Ümumdünya Səhiyyə Təşkilatının Cinsi və Reproduktiv Sağlamlıq və Tədqiqatlar Departamentinin direktoru Dr. Pascale Allotey vurğulayıb.